aşırı dərəcədə arıq modellərin podiuma çıxmasını qadağan edən yeni qanunun təsdiqlənməsindən bir ay keçmiş Fransada ilk Haute Couture həftəsi keçirilir. Tədbirə qatılanlardan biri də Britaniyalı model Rosie Nelson-dur. Lakin o, bugün podiuma qalxanları kənardan izləyir. Aparıcı agentliklərdən biri Rosie-dən arıqlamağı tələb etmişdi. O deyir ki, özünü dəri və sümük dərəcəsinə çatdırmaqdan imtina etdikdən sonra aşırı arıqlıq əleyhinə kampaniya başlamaq qərarına gəldi. Fəal Britaniya siyasətçilərini moda sənayesində işləyən modellərin hüquqlarını müdafiə etməyə səsləyir. Victoria 17 yaşındaykən Fransanın ən aparıcı modellərindən biri olub. O deyir ki, çəkisini itirmək istəyi az qala həyatına son qoymuşdu. Arıqlamağın ağır fəsadları oldu. Mənim bütün saçlarım töküldü. Biz adamların düşüncə tərzini, dizaynerlərin gözəllik barədə təsəvvürlərini dəyişməliyik. Zənnimcə bu onların qəbahətidir. Orada qüdrətli moda sənayesinə qarşı çıxmaq asan deyil. Yeni qanunvericilik oturuşmuş mədəniyyəti dəyişdirə bilərmi? Xatırladığım qədər həmişə yeni qanunlar qəbul olunub. Bəziləri onun ədalətsizliyindən gileyləniblər. Belə bir şey işləyən deyil, çünki bu deməkdir ki, ölkələrin hamısı yeni qanunu tətbiq etməlidirlər. Yeni qanun bu ay qüvvəyə minməlidir. Həkimlər modellərin aşırı dərəcədə arıq olub-olmamasını müəyyən edəcəklər. Bu arada qanunu pozan agentliklərə minlərlə avroluq cərimə və hətta həbs cəzası tətbiq edilə bilər.